İnfo Xəbər kanalından hər kəsi salamlayırıq. Xəbərlərin davamının gəlməsini istəyirsinizsə, kanalımıza abunə olmağı və süjetlərimizi bəyənməyi unutmayın. İndi isə keçək xəbərə. Ermənistanın baş naziri Nikol Paşinyan yeni il münasibəti ilə ölkə sakinlərini təbrik edərkən bir sıra məqamlara toxunub. Yeni Sabahas Erməni Kivinə istinadən xəbər verir ki, 44 günlük müharibədə bəhs edən Paşinyan bildirib ki, hökumət ölənlərin yerini doldurmaq üçün xüsusi proqram hazırlayıb. Belə ki, 2022-ci ilin yanvarından müharibə qurbanlarının ailələrində reproduktiv sağlamlığın bərpası üzrə dövlət proqramı başlayacaq. Bu proqram zamanı reproduktiv sağlamlığın tam bərpası mümkün olmadığı, ölmüş hərbiçilərin ailələri dövlət vəsaiti üçün surrogat analara müraciət etmək imkanı da əldə edəcəklər. 2022-ci il yanvarın 1-dən ailədə 3-cü və hər növbəti uşağın doğulması ilə əlaqədar sosial vəziyyətdən asılı olmayaraq dövlət dəstəyi proqramına başlanılacaq. Ailə uşaq 6 yaşına çatana qədər aylıq 50 min lira müavinət alacaq deyə Paşinyan bildirib. Başnazir deyib ki, o 2022-ci ildə bir çox ailələrin müharibədə ölənlərin adını daşıyan övladları olacağına ümid edir. Nikol Paşinyan silahlı qüvvələrdə islahatların aparılacağını da vəd edib. Ermənistanın peşəkar ordusu olmalıdır və oraya getdikcə daha çox qadın cəlb edilməlidir. Strateji perspektivdə təxirəsalınmaz hərbi xidmət əhəmiyyətli dərəcədə dəyişərək həyatda bir neçə dəfə müəyyən tezlikdə həyata keçirilməli olan məcburi hərbi təlimlərə çevrilməlidir. Xüsusi vurğulamaq istəyirəm ki, siyasi baxımdan ordumuz qarşısına əraziləri zəbt etmək vəzifəsi qoyulmur. Onun vəzifəsi ölkəmizin təhlükəsizliyini ərazi bütövlüyünü qorumaqdır. Baş nazirin sözlərinə görə regional kommunikasiyaların açılması, sərhədlərin delimitasiya və demarkasiyası prosesləri çoxlu riskləri yanaşı həm də çoxlu imkanları ehtiva edir. Bizim siyasətimiz risklərin idarə edilməsinə və zərərsizləşdirilməsinə, eləcə də mövcud imkanlardan istifadəyə yönəlib. Modernazın yazdığına görə Paşinyan əlavə edib ki, Qarabağ münaqişəsinin həlli və Qarabağ ermənilərinin hüquqlarının tam müdafiəsi hökumətin strateji məqsədidir. O xatırladıb ki, təkcə 2021-ci ildə hökumət Qarabağ separatçılarının 128 milyard dram, yəni 267 milyon dollar məbləğində yardım göstərib. 2022-ci ilin büdcəsinə əsasən biz artıq Qarabağa 144 milyard dramdan, yəni 300 milyon dollar çox vəsait ayırmağı planlaşdırırıq və bu ayırmaları və onlardan istifadəni daha səmərəli edəcək mexanizmlər haqqında da düşünməliyik. 2021-ci il müharibənin dəhşətlərindən sonra sosial, psixoloji və siyasi böhranla başlayan çətin bir il oldu. Bəzən elə gəlirdi ki, müharibədən sonrakı ixtişaşlar xalqsa və vətəndaş qarşıdurmasına çevrilərək iradə olunmaz hala gələcək. Ancaq qeyd etmək istəyirəm ki, 2021-ci il həm də Ermənistanın və erməni xalqının həyat qabiliyyətinin sübutuna çevrildi. Çünki çoxlarının təəccübünə səbəb olaraq biz proseslərə tamamilə siyasi məcraya qaytara bildik deyə Paşinyan sonda qeyd edib.